Mən düşünürəm ki, Azərbaycanda psixoloqların bir assosiasiyası mı deyə bir mərkəzin yaradılmasına ehtiyac var. QHT olsun, qeyri-hökumət təşkilatı olsun. Amma bu təşkilatlar konkret olaraq təbliğat işini qurmalıdırlar. Psixologiya, psixoloji yardım məsələsinin özünün bir çatdırılmasına, əhaliyə çatdırılmasına ehtiyac var. Əhali bilmir nə deməkdir psixoloji yardım. Bilmir psixoloji yardımın mahiyyəti nədir. Bunun mahiyyəti çatdırılmalıdır və asan başa düşülən dildə. Çox təəssüf ki, bizim psixologlar özlərinin sosial şəbəkə reklamlarına küllü miqdarda pul ayırırlar. Amma ümumi işin və ümumi rəyin dəyişdirilməsi üçün bir yerə toplaşır, müəyyən bir təşkilat daxilində və yaxud da hansısa bir qurum daxilində bu işi görmürlər. Burada əsas məsələ və bu məsələ də hər zaman qalxır. İmtihanlar vaxtı qalxır, digər vaxtlarda yeniyetmələrin, gənclərin arasında baş verən psixoloji sarsıntılar, psixoloji böhranların aradan qaldırılması üçün hansı işləri görməliyik? Məncə, birinci bu məsələ qalxmalıdır. İkinci və vacib məsələ gənclərlə bağlı işdir, gənclərin psixoloji durumu ilə bağlı. Bunun özü araşdırılmalıdır. Bayaq söylənəndə heç nə demirəm, lap tutaq ki, yüksək balından daxil olub bunu universitetə. Amma bir şey, böyük bir yükdən sonra, neçə il testindən hazırlaş, birdən-birə düşür universitetə, daha o hazırlıq yox, gərginlik yox, adaptasiya məsələsi var da. Yəni, ən azından bu var. Xırda-xırda o qədər şeylər var ki, mən düşünürəm ki, bunun təbliğat işini birinci düzgün qurmalıyıq. Və ikinci məsələ, Elmir bəy dedi və bu məsələni biz davam elətdirməliyik. Qanunvericilik bazası. Qanunvericilik bazası əsasında müvafiq əsasnamələr, qaydalar, hətta attestasiya məsələsi də olmalıdır. Əks halda fırıldaqçılar onsuz bir boş yer axtarırlar. Boş yer tapan kimi mütləq məstəli şahı dəvət edirlər və o da belə deyək, öz istəyi ilə Parisi dağıdır. Çalışaq, dağıtmayaq, çalışaq, quraq. Psixoloji yardım məsələsində də hər birimiz öz işimizi görməliyik ki, bu iş ən azı Azərbaycanda normal səviyyədə yerinə yetirilsin.